Bakı Şəhər İcra Hakimiyyəti, əlbəttə ki, İlham Əliyevin tapşırığı ilə bizim 5 may mitinginə də razılıq vermədi. Yəni, başqa vaxt, ay Azərbaycan hakimiyyəti çox güclüdür, Azərbaycan hakimiyyətinin rəqibi yoxdur, Azərbaycanda heç müxalifət mi var kimi təbliğat aparanlar, Azərbaycanda bir aydır ki, müxalifətin qarşısında, müxalifətin miting meydanı tələb ediriş tələblərinin qarşısında qorxaraq heç bir meydanı açmağa cəsarət etmirlər. Xalqın narazı olduğunu bilirlər. Yox, mən bunun fərqindəyəm ki, onlar da bunu bilir, biz də bunu bilirik ki, təkcə müxalifətin gücündən getmir söhbət. Əlbəttə ki, bu qədər repressiya mühitində təkcə müxalifətin gücü ilə o meydanları doldurmaq olmaz, hakimiyyətə ciddi təhlükə yaratmaq olmaz, amma sizdən qorxurlar. Azərbaycan xalqının narazı olduğunu çox yaxşı bilirlər. Bir tərəfdən o təbliğatı aparırlar ki, ay xalq birləşib iqtidarın ətrafında güya, ay xalq deməli 92% səs verir İlham Əliyevə güya, amma o biri tərəfdən çox əla bilirlər ki, xalq Milli Şuranın, xalq cəbhəsinin irəli sürdüyü bu tələblərlə həmrəydir və meydan açılan kimi uşaq pulu verilsin, maaşlar, pensiyalar, müavinətlər artırılsın, siyasi məhbuslar azad edilsin, Azərbaycan da avrointeqrasiyada iştirak eləsin, ölkədə seçki islahatı olsun, quru sərhədlər açılsın tələbi ilə on minlərlə insan meydanları doldurar. Zaten biz bu məsələni təkcə açıq deyək, ictimai rəyin də öhdəsinə buraxmamışıq. Qənimət bəy, imkan varsa, deməli, mən bu barədə danışan zaman bizim son həftələrdə miting təyin olunandan sonra xalq cəbhəsində keçirdiyimiz o mitingə hazırlıq iclaslarını da bizim hörmətli izləyicilərimizə təqdim edin. Deməli, bu təqdim olunan iclaslar göstərir ki, əziz həmvətənlər, biz sadəcə bir məktub yazıb meriyaya göndərməklə işimizi bitmiş saymamışıq. Biz çox ciddi şəkildə mitingə hazırlaşmışıq. Baxın, indi siz seyr eləyin, bilin ki, deməli, bir 30-a qədər rayonda bizim xüsusi iclaslarımız keçirilib mitingə hazırlıqla bağlı. 1000 nəfərdən artıq cəbhəçi təşkilatçı olaraq bu prosesdə iştirak eləyib. Yəni, bizim özümüzün daxili resurslarımızla artıq böyük bir kütləni mitingə gətirəcəyimizə bizim əminliyimiz var. Baxın, ona görə biz israr eləyirik bu mitingin keçirilməsində. Biz artıq inanırıq, əminik, bu kampaniya bizə bu imkanı verdi ki, biz bir tərəfdən, xalqdan, sizdən yaxşı dəstək aldıq bu mitinglə bağlı və əmin olduq ki, miting meydanı açılan kimi o meydan dolacaq. O bir tərəfdən isə tək işi, belə deyək, şansa buraxmadıq, özümüz təşkilatları səfərbər etdik və gördük ki, xalq cəbhəsinin strukturlarında da işgüzar ovqat var və mitinglə bağlı müraciətlərə çox yaxşı reaksiya var. Xalq cəbhəsinin minlərlə üzvü bu mitingin təşkilatçısı olmağa hazırdır. İştirakçı demirəm, iştirakçı ham olacaq. Amma minlərlə cəbhəçi bu mitingin təşkilatçısı olmağa hazırdır. Və Azərbaycan hakimiyyəti bunu görür. Azərbaycan hakimiyyəti görür ki, deməli, onun indiyə qədər apardığı bütün bu təbliğatlar suya düşdü, yalan çıxdı. Ona görə də Azərbaycan hakimiyyəti, baxın, sizin qarşınızda öz acizliyini göstərir. Bu günləri bizim mitinglərə yox demək nə deməkdir? Və siz deyirdiniz, kampaniya aparırdınız ki, Azərbaycan xalqı hamılıqla birləşib İlham Əliyevin ətrafında. Siz deyirdiniz, deyən ki, Azərbaycanda müxalifət var. Haydi, açın meydanları, göstərin ki, müxalifətin dəstəyi yoxdur. Niyə görə eləyə bilmirsiniz? Niyə görə buna cəsarət eləmirsiniz? Doğrudan da inanırdınızsə bu təbliğatınıza, bunun yalan olmadığını bilirdinizsə, indi sizin üçün gözəl imkan vardı. Açırdınız meydanları, müxalifətin çağırışına xalq cavab vermirdi və sonra çıxıb deyərdiniz ki, həqiqətən də indi hamı gördü ki, xalq razıdır İlham Əliyevin siyasətindən, onun sosial siyasətindən, onun islahatlarından və ona görə də müxalifətin çağırışı ilə mitinglərə gəlmir. Amma siz bunu eləyə bilmədiniz. Çünki bilirsiniz ki, Azərbaycan xalqı bu bizim bir aylıq, aprel ayı ərzində davam etdirdiyimiz miting kampaniyası bunu bir daha altını cızdı, nümayiş etdirdi ki, Azərbaycan xalqı son dərəcədə hökumətin siyasətindən narazıdır. Azərbaycan xalqı onun içindən say seçmə övladlarının şərlənib həbs edilməsinə etiraz edir. Necə də etiraz eləməsin? Tofiq Yaqublu kimi bir dürüstlük mübarizə simvolunu dələduz elan eləməyi hansı xalq öz hökumətinə icazə verər? Öz içindən çıxmış
ən mübariz gəncəcik qızlarını, jurnalistlərini şərliyib həbs etməsinə hansı xalq dözər? Ələsgər Məmmədli kimi, Anar Məmmədli kimi, Nazim Bəydəmirli kimi, Bəxtiyar Hacıyev kimi ziyanlarının şərlənməsinə, xalq cəfəsinin o mərd mübariz oğullarının, deməli, o insanların şərlənməsinə, inanclı insanların kütləvi şəkildə şərlənməsinə, jurnalistlərin kütləvi şəkildə şərlənməsinə hansı xalq dözər? İndi xalqımız meydan axtarır, fürsət axtarır öz etirazını ifadə eləməkdən ötürü. Azərbaycan hakimiyyəti isə buna imkan vermir. Qorxur, qaçır. Bəs bu şəraitdə sizin də dediyiniz kimi, hələlik cəmiyyətdə də belə böyük bir istək də yoxdur. Görünür, beynəlxalq şərtlər də nəzərə alırlar. Görünür, bəlkə daha əlverişli şərait gözləyirlər. Hər halda bunu biz də müşahidə edirik ki, hətta heç cəhətlərin də içində açıq bunu deməliyəm. Ümumi bir ovqat yoxdur ki, bu saat məhz lazımdır o razılaşdırılmamış aksiyaya getmək. Deməli, ona görə də biz qərara gəldik ki, prosesi davam elətdirək. Prosesi davam elətdirək və öncədən dediyimiz kimi yalançının mənzilinə qədər qovaq və Milli Şurada, Xalq Cəfəsində müzakirələrdən sonra qərara gəldik ki, biz 19 mayda növbəti miting üçün də müraciət edək. Bəli, sona qədər bu yalançıları qovaq. Baxın, sonuncu İlham Əliyev, Blinken, demək, telefon danışığından sonra Azərbaycan Respublikası Prezidentinin mətbuat xidməti rəsmi açıqlama yazdı. Həmin açıqlamada nə deyirlər? Deyirlər ki, rəsmi açıqlamanı mən deyirəm sizə. Həmin o rəsmi açıqlamada Prezidentin mətbuat xidməti açıqlama verir ki, ABŞ dövlət katibinin nəzərinə çatdırıldı ki, Azərbaycan insan hüquqları ilə bağlı öz beynəlxalq öhdəliklərinə sadiqdir. Baxın, ha, bizim qarşımızda özlərini elə aparırlar ki, nə öhdəlik? Kimdir bizdən öhdəlik tələb eləyə bilən? Amma özləri bunu etiraf edirlər ki, telefon danışığında İlham Əliyev, dövlət katibi Blinkinə deyir ki, Azərbaycan öz insan hüquqları ilə bağlı beynəlxalq öhdəliklərinə sadiqdir. Ardınca da əlavə edir ki, Azərbaycanda demokratikləşmə və insan hüquqlarının təmin olunması sahəsində islahatlar davam edəcək. Yəni, görün, o qədər dərindən gedir ki, bu islahatlar hələ davam edəcək. Biz də indi Azərbaycan hakimiyyətini məcbur eləməliyik. Qovmalıyıq axıra qədər, baxın. Axıra qədər biz qovmalıyıq. Zəhmət çəksinlər, ya olduqları kimi görünsünlər, ya göründükləri kimi olsunlar. Yoxsa ki, bu iki başlı siyasətlə olmaz axı. Deməli, bizim qarşımızda, ölkənin daxilində insanların nəsibi nədir? Həbs olunma, medianın qapadılması, vətəndaş cəmiyyətinin qapadılması və meydanların qapadılması. 5 ildən artıqdır, Azərbaycan xalqına bir dəfə də şans tanınmayıb ki, gedib insanlar dincə etiraz eləsinlər. Dünyanın hər yerində bu etiraz var, Azərbaycanda yoxdur. Amma o bir tərəfdən, deməli, qərb liderlərlə danışanda deyirlər ki, burada demokratik islahatlar dərinləşəcək, davam edəcək. İndi biz onları məcbur edirik ki, ya bütün dünya qarşısında yalan dedikləri hamıya sübut olunsun, hamı görsün ki, burada ən elementar və fundamental hüquqlar da tapdalanır, imkan yoxdur, yaxud da məcbur olsunlar. Bilirsiniz, hələ proses gedir, beynəlxalq təzyiqlər artır. Ola bilsin ki, bu mərhələdə biz nail ola bilməmişik, növbəti mərhələdə nail olacaq. Elə Qubad İbadoğlunun azad olunması asan başa gəlmədi ki. Görürsünüz, 9 ay saxladılar Qubad İbadoğlunu. Axırı azad eləməli oldular. İndi digər məhbusların da əhəmiyyətli bir hissəsi inşallah vaxtaşırı azad olacaq. Mən inana bilmirəm ki, Azərbaycan hakimiyyəti sona qədər bu konfrontasiyada davam gətirə bilsin. Bir halda ki, Azərbaycan hakimiyyəti təkcə Azərbaycan xalqı ilə yox, dünya birliyi ilə konfrontasiya şəraitindədir. Biz nəyə görə öz tələbimizi gündəmdə saxlamayaq? Baxın, biz bir aydır bu mitingləri gündəlikdə saxlamaqla nəyə nail olmuşuq? Biz bir ayın ərzində ona nail olmuşuq ki, gündəlikdə bizim tələblərimizdir. Yenidən bax, uşaq pulu gəlib meydana. Yenidən maaş, pensiya və müamilətlərin artırılması tələbi gəlib gündəliyə. Və mən inanıram ki, Azərbaycan hakimiyyəti hansısa bir forma tapıb, bizim bu tələblərin bir qismini heç olmasa yerinə yetirəcək. Biz çünki xalqın qarşısında ispat edirik, rəqəmlərlə ortaya qoyuruq ki, milyardlarla büdcədə profisit var, amma sənə imkan vermirlər dolanmağa. Biz quru sərhədlərin açılması ilə bağlı məsələlərin gündəmə gətirmişik.
Azərbaycanda milyonlarla insan zərərdədir quru sərhədlərin bağlanmasından. Və bu insanların hamısı artıq başa düşürlər ki, Azərbaycan hökuməti yalancıdır. Onları aldadıb, illərlə aldadıb. Heç bir pandemiya filan yoxdur. Azərbaycan hakimiyyəti öz şəxsi, korporativ gəlirlərinə görə o bahalı avia biletləri sata bilmələrindən ötürü, ticarətdə böyük üstünlük qazana bilmələrindən ötürü milyonlarla insana zülm elətdirir. Biz seçkini gətirmişik gündəmə. Biz seçkini gündəmə gətirməklə Azərbaycan xalqını öncədən azad seçki uğrunda mübarizəyə səfərbər etmək istəyirik. Biz gündəmimizdə olan bu məsələlərin hamısını diri saxlamaq istəyirik. Əziz həmvətənlər, bəli, bu gün üçün bu mərhələdə nə ölkə daxili şərtlər, bunu Qənimət bəy ifadə elədi, 300 nəfər siyasi məhbus olan balaca bir ölkədə əlbəttə ki, müəyyən bir apatiyanın olmağı başa düşüləndir. Və 300 nəfər siyasi məhbusun olduğu ölkədə insanların həddindən artıq kütləvi şəkildə meydanlara bəlkə də can atmaması, ora hücum çəkməsi, doldurmaması görünür ki, hardasa bir başa düşüləndir, səbəbləri var. Cəmiyyətdə bu qədər həbslər müəyyən bir qorxu, ruh düşkünlüyü yaradıb. Amma biz bugün o mitinglərə nail ola bilmirik deyə vaz keçib haqlı tələblərimizdən imtina mı eləyək? Nəyə görə biz onları qovmayaq? Nəyə görə gündəmdə bizim tələblərimiz olmasın? Baxın, başqa vaxtı abonentlər bizə deyirdilər ki, müxalifət gündəm yaratmalıdır. Biz artıq gündəm yaradırıq. Bir aydır gündəm bizim mitinglərimizdir. Bəli, biz qovuruq, obrazlı şəkildə hökumət qaçır. Hökumət hər gün bu kampaniyadan içirir. Çünki bizim tələblərimiz haqlıdır. Bilirsiniz, burada söhbət kimin ağıllı, kimin güclü olmağından, kimin yaxşı siyasətçi olmağından getmir. Bizim tələblərimiz xalqın tələbidir. Və onlar bu tələblərin qarşısına keçir. O tələblərin qarşısındadırlar. Biz deyirik ki, bu ölkədə azad parlament seçkiləri keçirilməlidir. Bəli, mən indi o suala da cavab verirəm. Biz nələrə nail olmaq istəyirik? Biz bu mitinglərlə bağlı müraciətləri diri saxlamaqla, birincisi, özümüzə şans tanıyırıq ki, bəlkə ölkənin daxilində və beynəlxalq aləmdə şərtlərin dəyişməsi ilə dünən, keçən həftə, o biri həftə mümkün olmayan, iki həftədən sonra mümkün ola bilər. Kim bunu istisna eləyə bilər ki? Heç kim bunu istisna eləyə bilməz ki, iki həftədən sonra Azərbaycanda nələr olacaq? Bəlkə imkan yaranacaq ki, biz nəhayət meydanlara qayıdaq. Zatən qayıdacağıq. Mən sizə əminliklə deyirəm. Biz meydanlara qayıdacağıq, amma mən onun vaxtını bilmirəm. Bəlkə elə doğrudan da bu kampaniyada, bu yaz bu mümkün olacaq. Biz axıra qədər təşəbbüs eləməliyik. Birincisi, bax, buna nail olmaq istəyirik. İkincisi, biz istəyirik ki, aylar öncə ölkənin siyasi həyatının gündəmində parlament seçkiləri olsun. Bizim bu mitinglərimiz parlament seçkilərini gündəmə gətirməyin ən yaxşı vasitəsidir. Biz zaten mitingləri təyin eləyəndə də açıq danışdıq ki, bu mitingləri bu günlərdə bizim gündəmə gətirməyimizin ən əsas məqsədlərindən biri də bütün tələblərimiz vacibdir. Amma ən əsas tələblərimizdən biri parlament seçkilərini ölkənin siyasi müzakirə predmetinə çevirməkdir. Biz yenə də qəfil yaxalanmayaq. Deməli, heç nə eləmirik, heç bir siyasi mübarizə getməyən bir şəraitdə qəfildən parlament seçkiləri təyin olunur. Biz də inersiyayla düşünürük ki, onsuz da indiki şəraitdə şərait yoxdur demokratik seçki üçün. Tutaq ki, ya boykot qərarı veririk, iştirak eləmək qərarı verməyə çətinlik çəkirik. Amma indi biz öncədən başlamışıq, tələbimizi irəli sürmüşük. Və istəyirik ki, əziz həmvətənlər, siz bu müzakirələrə qoşulun. Siz də mövqeyinizi ifadə edin. Baxın, söhbət təkcə bizim miting keçirmək, hökumətə dincə etiraz eləmək azadlığımızdan getmir. Hərçənd bu da çox önəmlidir. Amma ən vacibi Azərbaycan xalqının özünə hökumət, parlament, prezident seçə bilmək azadlığından söhbət gedir. Biz indi ona nail olmasaq, qarşıdan gələn parlament seçkilərində oğurlayacaqlar. Qarşıdan gələn parlament seçkiləri də legitim olmayacaq və Frank Schwabenin dediyi kimi onun da mandatı tanınmayacaq. Onun indidən həll olunmaması üçün bugün hamılıqla bu müzakirələrə qatılmalıyıq. Bugün təkcə Xalq Cəbhəsinin Milli Şuranın adından bu tələblər irəli sürülməli deyil. Bu tələblər həm də yüz minlərlə Azərbaycanın adından irəli sürülməlidir. Ona görə də mən sizə müraciət edirəm ki, bu miting tələbində, azad seçki tələbində aktiv olun. Əgər hətta bu gün onu meydanlarda ifadə eləməyə bu gün imkan yoxdursa, sabah mütləq olacaq, ona da hazırlaşın. Amma bu gün heç olmasa, siz sosial şəbəkələr üzərindən yüz minlərlə insan azad seçki tələbini irəli sürün.
əziz həmvətənlər, bu ölkədə sizlərin azad seçmək imkanı olsa, parlamenti siz seçsəz, parlamentin üzvlərini İlham Əliyev təyin etməsə, Azərbaycanda tərtər cinayətlər kimi dəhşətli cinayətlər törətməyə heç kim risk eləməz. Hətta kimlərsə belə dəhşətli anti-insani cinayəti törətsə belə, həmin cinayətkarları məsuliyyətdən yayındırmağa kimsə cəsarət eləməz. Əgər bu ölkədə xalq tərəfindən seçilmiş parlament olsa, Azərbaycanın yüksək vəzifəli məmurları 100 milyard dollardan artıq vəsaiti bu ölkədən qara yollarla, əsil qaçaq malçılıqla, o jurnalistlərə atılan böhtan kimi yox, əsil qaçaq malçılıqla ölkədən çıxardıb, aparıb ofşorlarda saxlatdıra bilməz. Əgər bu ölkədə həqiqətən də xalq parlamenti olsa, həqiqətən sizin səsinizlə bu parlament seçilsə, inanın ki, sizi uşaq pulusuz qoymazlar. Ona cəsarət eləməzlər. Siz görmədinizmi ki, 5 il bundan qabaq biz o böyük, güclü miting eləyəndə 19 yanvar 2019-cu ildə həmin o təyin olunmuş deputatlar necə getmişdilər insanların, o yaşlı nənələrin axtarırlar, əllərini öpürdülər, hamının ayağına gedirdilər. Yadınızdan çıxıb, hələ sadəcə bir böyük mitingə görə bu yaranmışdı. İndi bir anlıq düşünün ki, deputatları siz seçirsiniz. Sizin səsinizlə seçilir. Onlar əlbəttə ki, razılaşarlar ki, gənclər üçün ayrıca proqramlar olsun. Onların deməli, pulsuz təhsili təmin olunsun. Onlar razılaşarlar ki, nəhayət 2006-cı ildə İlham Əliyevin ləğv etdirdiyi uşaq pulu yenidən bərpa olunsun. Onlar razılaşarlar ki, həmin o rezervlərdə yığıb saxladıqları, oğurladığını oğurlayıblar, qalanlarını da rezervdə saxlayırlar. O milyardların hesabına maaşlar, pensiyalar, müavinətlər artırılsın. Onlar əl çəkərlər ölkənin əlil vətəndaşlarından, ölkənin yoxsul, kasıb vətəndaşlarından ildən ilə ünvanlı sosial müavinəti azaltmazlar. Yüz minlərlə əlili müavinətsiz qoymazlar. İnsanları pensiyaya həsrət qoymazlar. Onlar görsələr ki, hakimiyyətin mənbəyi sizsiz. Yəni, əziz həmvətənlər, biz mitingləri həm də gündəmdə saxlayırıq ki, bu mövzular gündəm olsun. Parlament seçkəri gündəm olsun. Siz parlament seçkərinin önəmini hamılıqla dərk edib bu kampaniya qoşulasınız. Siz parlament seçkərinin, ümumiyyətlə seçkərə yalnız siyasilərin işi kimi baxmayın. Azərbaycan vətəndaşının özünü ən yaxşı saydırmaq üsulu seçkidir. Əgər bu ölkədə seçki olsa, hamı sizin ayağınıza gələcək. O zaman siz hiss eləyəcəksiniz ki, bu ölkənin həqiqətən də sahibi Azərbaycan vətəndaşlarıymış ki. Ona görə də biz bu mövzunu gündəmdə saxlayırıq, həm də ona görə ki, siz də bu tələblərə qoşulun və qarşıdan gələn parlament seçkilərinin əvvəlkilər kimi saxtalaşdırılmasına etiraz eləyin. Tələb eləyin ki, biz seçmək istəyirik, dəsti, yetər bizim əvəzində təyin elədiniz. Bunu siz tələb eləyin. Biz istəyirik ki, biz bu mitinglərlə bağlı tələbimizi gündəmdə saxlayaq ki, siz quru sərhədlərinin bağlanması ilə barışmayasınız. Niyə görə barışırsınız? Heç olmasa yazın, sosial şəbəkələrdə etiraz edin. Bizim bu barədə olan çıxışlarımızı tirajlayın, paylaşın. Siz statlar gətirin, həmin bizim verdiyimiz o rəqəmlərdən, statlardan istifadə edin, hökuməti divara diriyin. Nəyə görə? Öz şəxsi maraqlarına görə. Özlərinin, deməli, aviasiya şirkətlərinin çox qazanmasından ötürü, özlərinin ticarət şirkətlərinin çox qazanmağından ötürü, milyonlarla insanın başına bu haqsızlığı gətirəcəklər və siz dilsiz ağızsız durub bununla barışacaqsınız. Bizim miting təyin eləməyimiz, konkret olaraq artıq 19 maya miting təyin eləməyimiz sizə imkan verir, əziz həmvətənlər. Gündəmdə saxlayın mövzunu. Mövzunu gündəmdə saxlayın. Bizim, əlbəttə ki, mən də danışıram, biz dünyada baş verənləri şərh eləməliyik. Mən yer gəlmişkən onu da izahatını verim. Həm də ona görə onların hamısını şərh eləyirəm ki, sizi manipulyasiya eləyə bilməsinlər, yanlış təqdimatlar eləməsinlər. Gürcüstandan, Ermənistandan, Ukraynaya qədər baş verənlərin hamısının əslini sizə çatdırmağa çalışıram. Amma bizim işimiz tək bu olmalı deyil. Biz öz ölkəmizi dəyişmək haqqında düşünməliyik. Bəli, Gürcüstanda o baş verir, Ermənistanda bu baş verir, Ukraynada, Rusiyada o baş verir. Bəs bizim ölkəmizdə. Biz heç olmasa öz tələblərimizi, heç olmasa virtual aləmdə belə yüz minlərlə insan tələb etməyə nə vaxt alışacaq? Nə lazımdır bundan ötürü? Baxın, biz ona görə bu məsələləri gündəmə gətiririk ki, qoşulun, hamılıqla uşaq pulu tələb edin. Nə lazımdır? Başqa nə lazımdır? Bax, miting təyin etmişik, hökumətə müraciət etmişik, meydan istəyirik, geri gəlmişkən. Biləsiniz, biz sadəcə 3 meydan istəməmişik.
Biz müraciətimizdə yazmışıq ki, istənilən ağlabatan miting üçün yararlı meydanda müzakirə eləməyə hazırıq. Heç onu da təklif eləməyiblər. Çünki istənilən meydanda xalqın toplanmağından qorxurlar. Biz mitingin tələbi kimi yazmışıq, uşaqlıq tələb edəcəyik. Hanı o yarı az böyüyən uşaqların valideynləri? Niyə görə səsiniz çıxmır? Yaxşı, biz düşmüşük qabağa, biz tələb edirik. Amma siz də o övladlarınızın naminə bu tələblə həmrəylik yaradın. Heç olmasa sosial şəbəkələrdə o kütləviliyi yaradın. Öz haqqınızı istəyin. Bizim haqlarımızla bağlı susa bilərsiniz. Amma övladlarınızın haqqını tələb edin. O pensiyadan şikayətlənən bizim ahıl vətəndaşlarımız, siz gördünüz mü Avropa ölkələrində 64 yaşında pensiyaya çıxan Fransada, hansı ki 81 il yaşayırlar, orta ömür, deməli onlar 17 il alırlar pensiyanı, bizim kimi 10 il, 11 il almırlar. Amma onlar gördünüz mü nələr elədilər Fransa hökumətinə görə qarşı? Nəyə görə bizi indi pensiyadan məhrum edirlər? Ölkədə kişilərin 48% pensiya üzü görmədən dünyasını dəyişirlər. Qalanları da dediyim kimi, kişilər arasında ümumiyyətlə 6 ildir pensiya almaq. Tövrüşdə qadınlar nisbətən biraz uzun yaşayırlar, onlarda hardasa 8 il. Amma kişilərdə ümumiyyətlə 6 ildir pensiya almaq. Həmin hansı kişilərdə? Qəhrəmanlığa, belə qəhrəmanlıqla gedib 65 yaşa çatanlarda 48% gedib çatmır ora. Nəyə görə səsiniz çıxmasın axı, əzizən vətənlər? Biz sizin pensiya hüququnuzu gətirmişik gündəmə. Başqa vaxtı deyərdilər ki, hansısa bir qüvvə düşsün qabağa, biz özümüz təşkilatlana bilmirik. Tələb qoysunlar, biz də o tələbə dəstək verək. Bəli, biz tələb qoymuşuq. Maaşların artırılmağını tələb eləmişik. Pensiyaların, müavinətlərin artırılmağını tələb eləmişik. Biz şəxsən bu hökumətin adına da utanırıq ki, Azərbaycanın o qəhrəman veteranlarına hələ də 80 manat müavinət verir. Amma niyə görə bizim o veteran övladlarımız, qardaşlarımız, onlar bu haqqını istəməsinlər? Niyə görə? Baxın, Milli Şuranın xalq cəbhəsində belə bir tələbi var. O 100 minlərlə veteran niyə görə öz haqqını tələb irəli sürmür? Bizim əgər meydanlar açıq olacaqsa, onların tələblərini biz irəli sürəcəyik. Baxın, əziz həmvətənlər, Avrointeqrasiya, görün, Gürcüstanı, Ermənistanı gözümüzün qabağında necə dəyişir? Azərbaycanı isə qapalı həbsxana kimi idarə eləmək istəyirlər. Ona görə də bizim mitingləri gündəmdə saxlamağımız həm də bu tələblərə populyarlıq qazandırmaqdan ötürüdür. Biz bu tələblərlə hökumətin üzərinə gedəcəyik. Siz bizə dəstək olun ki, bu tələblərə sosial sifariş açıq görünsün. Hökumət hər gün, hər həftə görsün ki, bəli, millət uşaq pulu istəyir. Bəli, millət quru sərhədlərinin açılmağını istəyir. Millət maaşların, pensiyanın, müavinətin artırılmağını istəyir. Millət bizim Rusiyanın yedəyində getməyimizdən narazıdır, avrointeqrasiyadan yanadır. Nəhayət, Azərbaycan xalqı azad seçki istəyir. Azərbaycan xalqı artıq boğaza yığılıb ki, onun əvəzindən seçkilər saxtalaşdırılsın, onun əvəzindən seçilsin deputatlar, onun tanımadığı, rayonlardan qovduğu adamlar sonradan deputat təyin olunsun. Azərbaycan xalqının indi bütün bu istəyini, arzularını, tələblərini açıq ifadə eləmək imkanı var. Bəli, hələlik virtualda. Amma inanın ki, biz yüz minlərlə insan virtualda birləşib bu tələblərimizə həmmüəlliflik eləsək, təşkilatlansaq, bu tələblərin ətrafında birləşsək, hökuməti hələlik ictimai rəydə küncə sıxsaq, günün birində o meydanları da açmağa məcbur eləyəcəyik onları, o zaman artıq biz bu tələbləri meydanlarda uca səslə, hamılıqla hökumətdən tələb eləyəcəyik.